Siz bir zaman ictimai nakliyyatla bağlı, hatta taksilerle bağlı falan da fikirleriniz ha. olmuştu. İndi necədir vəziyyət? Yani siz indi müqayisə edirsiniz. Yenə də qalır o şeylər. Mən orada Naxçıvan nümunəsini göstərmişdim ki, ayda bir dəfə Naxçıvanda taksi şoförlərini yığırlar, onlara vəzifə borçlarını başa salırlar. Ondan sonra geyimin, keçimin, necə özün aparmalıdır. Bakıda mı xaotikdir bu məsələ? Ondan sonra yolu göstərilir ki, falan yolda təmir olacaqdır, falan yol bağlanacaqdır, falan yol açılacaqdır. Yani taksi şoförü bilsin ki belədir. İndi bilirsiniz, xaotikdir, hərə 10 taksi gətirib salıb sistemə. Digər strukturların taksi sistemləri var. Öz şəxsi avtomobilindən istifadə edənlər var dolanışıq baxımından. Təbii ki. Amma ən əsası odur ki, bilirsiniz, bunu mərkəzləşdirmək yox, hər birinin rəqabət şəraitini yaratmaq lazımdır ki, ayrı-ayrı təşkilatlar gətirir bunu, rəqabət yaransın və burada da qiymət də aşağı düşsün və qulluq da, xidmət də yüksək olsun. Hansı yüksək xidmət göstərirsə, vətəndaş onu seçəcək, ondan istifadə edəcək. Bu baxımından mən hesab edirəm. Həm ki, buna ciddi lazımdır. Son vaxtlar mətbuatdan da oxuyuruq, görürük ki, nə qədər sərnişinlərə hücum olunur taksi şoförləri tərəfindən və yaxud da narkotik qəbul elədiyi şəkildə idarə edir, neçələri saxlanılıbdır bu səbəbə. Digər, məsələn, tənha qadınlara qarşı əxlaqdan kənar hərəkətlər olunur və s. Bütün bunların hamısı nizamlanmalıdır, mən hesab edirəm.